aşıq istəyiriz. Anar ağa kişiyim illər sonra dəhşətli faktlarını üstünə açıb etiraf edəcək. Şoka düşdüm də, mən öz qulağımla səsi eşidəndə. 11 yaşında üzü yanaraq fəryad edən Nərminin yaşadığı faciə. O istəri yaşamaq tamam başqa bir şeydir. Elnarə Abdullayeva qəhərdən göz yaşlarını saxlaya bilməyib, Nərminə sarılaraq o muğam oxudu. Üzü ilə dünyada məşhurlaşan Nərmin sevdiyi insanın ürəyinə girə bildi mi? Sevdiyiniz varmı? Bütün bunlar bugün saat 9:45-də Şou ATV-də.